antimilli şuranın liderleri vaktiyle Paşinyan'ı bize nümune kimi gösterirler. Deyirler ki, bakın Paşinyan demokrattır, Paşinyan novatordur, Paşinyan temiz adamdır. Onların sözüdür bu. Şimdi soruşun Ermeni halkından, onlar ne fikirleşirler bu novator demokrattan? Onları birleştiren elbette ki her iki nece derler numayendenin vaktinde torpağların elden gitmesidir. Azerbaycan Halk Cephesi ve bugün Antimilli Şura'da cemleşen onun kalıkları faktiki olarak 1. Qarabağ Muharibesi dövründe ferariliği etmişler. Bu tarihi biz unutmamışız. Genç nesil de bilmelidir. Muharibə gedə-gedə prezident öz vəzifəsini tərk edib gedib dağ kəndində oturub. Muharibə gedir, insanlar ölür, torpaqlar əldən gedir. Ölkənin prezidenti, ali başkomandanı qaçır. Gedir Naxçıvan Muxtar Respublikasının dağ kəndində oturur. Bu fərarilik deyil, nədir? İndi bu antimilli şurada rəhbərlik edənlər haradaydı müharibə dövründə? Qaçıb gizlənmişdilər. İndi də qaçıb gizlənir. Biri Amerikada oturub, oradan mühazirələr oxuyur və düşmənin dərmanına su tökür. Onu kim malləşdirir? Kim onunla istiqamət verir? Biz bilirik. Buradakılara kim istiqamət verir? Həmən qüvvələr. Erməni pərəst qüvvələr müharibə dövründə bizə qarşı çirkin əməllərdə iştirak edənlər bizim qələbəmizi əlimizdən almaq istəyənlər, ermənilərə dəstək verənlər Antimilli Şuranın havadarlarıdır. Və onlar fəraridirlər, satqındılar, haindilər. Halk da bunu bilməlidir və gənc nəsil də bilməlidir. Və bəzi hallarda bu biabırçı tarih haqqında kifayət qədər məlumat verilmir gənc nəsilə. Bu orta məktəblərdə, ali məktəblərdə dərsliklərə salınmalıdır. Bu qara səhifə dərsliklərə salınmalıdır. Şuşanı, Laçını, Xocalını, Kəlbəcəri satanlar, fərarilik edənlər, torpaqlarımızın itirilməsinə imkan yaradanlar, Şuşanı satanlar bugünə qədər orada-burada sülənir. Şuşanı satan satqı. Onlar bəla gətirdilər, faciə gətirdilər. Günahsız insanların həlak olmasına şərait yaratdılar. İnsanları müdafiə etmədilər. Xalq cəbhəsi, müsavat hakimiyyəti. Qaçdı, gizləndi, təslim oldu, biabır oldu. Ondan sonra 30 il ərzində elə bil ki, bunlar deyil bu torpaqları satan. Elə bil ki, bunlar deyil bu döyüş meydanından qaçan. Bunlar deyil müharibə dövründə Gəncəni bombalayan Azərbaycan əskərini əsir götürən. Bunlardır. Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır.